bahar öz gəlişi ilə ətraf aləmə canlanma gətirməklə yanaşı, bir ailəyə də sevinç bəxş etdi. Neçə ildir övlad və nəvə yolunu gözləyən Quliyevlər ailəsinin də sevincinin həddi yoxdur. Bakıdakı bir sadə doğum evdə sevincə qərq olmuşdu. Gördüyümüz bu uşaqlar səhər saatlarında, baharın gəlişinin ilk anında, yazın başlanğıcında anadan olub. Elə eyni gündə də onlara ad qoyulub. Möhtərəm prezidentlərimizin adlarını qoymuşuq. Oğlumun adı İlham, qızımın adı da Mehriban. Bu oğlandı, bu da qızdı. İlhamın çəkisi 2 kilo 600 qram, boyu 48 santimetr olsa da, Mehribanın çəkisi 2 kilo 400 qram, boyu 46 santimetrdir. Nənəsi isə bu bayram günündə nəvələrinin onun üçün ən böyük hədiyyə olduğunu dedi. Əkiz uşaqlarının adının İlham və Mehriban qoyulmasına gəlincə, bunu onlara olan sevgidən irəli gəldiyini vurğuladı. Mən əhd eləmişdim, arzu eləmişdim ki, mənim nəvəm olanda qız olduğu Mehriban xanımın adını qoyacağım. Oğlan olduğu, o möhtərəm prezidentimiz İlham Əliyev cənablarının adını qoyacağım. Təsadüfi 2 dənə evlad Allah bəxş eləyib mənə. Ona görə birinin adı Mehriban xanım, birinin də adını İlham bəy qoyuram. Bu bayram gecəsində mənə bəxş elədiyi, nə bilim, necə deyim ki, inanırsınız, elə sevinirəm ki, bu əkiz balalarıma görə. Həkimlər əkizlərin vəziyyətinin qənaətbəxş olduğunu deyir. Ölkə prezidentinin adının qoyulması hətta həkimlərin də ürəyincə olub. Sevindirici haldır ki, demək, bu bayram günündə belə əkiz uşaqlar dünyaya gəliblər və belə hürmətli prezidentimizin şərəfinə və onun xanının şərəfinə bu adı onlara qoyublar. Bu adı onlara uğur gətirsin. Allah bəxtlərini yaxşı eləsin.